Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugünkü mövzumuz Coğrafiya yeni nəşir 6-ci səftdəki ilə olan, deməli 35-ci mövzu Hidrosfer və onun əhəmiyyəti mövzusu olacaqdır. Bəli, yeni bir bölməyə, yəni Hidrosfer bölməsinə başlayırıq. Odur ki, daha diqqətli olmağımı səsləyirəm hər birinizi. Gəlin vaxt itirmədən keçid alaq birbaşa dərsimizə. Su həyat mənbəyidir. Təbiətdə su maye, buxar və bərk halda olur. Gəlin şairəliyə yeri gəlmişkən Su deməli 3 halda mövcuddur: maye, buxar və bərk halda. Bunu yadımıza saxlayırıq. Su bir haldan başqa hala keçə bilər. Məsələn, buludlarda su deməli buxar halında toplanır. Yer sətinə yağan yağış maye halında olur. Qış aylarında isə donmuş su buza çevrilir. Bunlar aidə məsələdir. Su maye və buxar halında daim bir yerdən digərinə, okeanlarda, materiklərlə və əksinə istiqamətlərdə hərəkət edir. Bu hərəkət hidrosferin atmosfer və litosferlə qarşılıq əlaqəsini təmin edir. Demək, bu belə. Və hamısını da şəkil çəkib göstərib, maye halında su halında bilirik, buxar halında bultlarda, bərk halda da buz halındadır. Keçidəlaq sualları. 1. Suyun bir haldan başqa hala keçməsinin səbəbini izah edin. Yəni su bir haldan digər hala nə üçün keçə bilər? Deyəlim ki, su maye halındadır, e, deməli Bu zaman başqa bir hala, yəni məsələn, buxar halına keçməsi üçün temperatur çoxalmalıdır, artmalıdır. Temperatur artsa buxar halına keçər. Yox, əksinə, temperatur azalsa bu zaman da buz halına keçər. Deməli, səbəb nədir? Temperaturdur. İkinci, okean sularının hansı əhəmiyyəti vardır? Okean sularının əhəmiyyəti belədir ki, yəni məsələn, suu is şirinləşdirib kənd təsərrifatında, məişətdə və s. istifadə etmək mümkündür. Və eyni zamanda okanlardan su buxarlanır, buludlara gedir və əksinə ə, yağış formasında yağır. Bu da deməli rütubətlik balansını normalasında saxlayır. 3-cü. Suyun və buxarın hərəkəti hansı səbəblərdən baş verir? Aha, buna da biz temperatur ə, deyə bilərik, eyni zamanda məsələn külək də deyə bilərik. Bu da oldu növbəti sualımızın cavabı. Keçdik mövzumuza. Başlayaq. Su təbiətdə ən çox yayılan maddələrdən biridir. Planetimizdəki bütün sular hidrosfer təbəqəsini əmələ gətirir. Deməli bütün sular birləşir, nə qədər ki su var, o hidrosfer təbəqəsini əmələ gətirir. Hidrosfer yerin su örtüyüdür. Yunanca hidrosu sferaları təbəqə deməkdir. Mütləq ağlımıza saxlayırıq, yəni eyni zamanda hansı dildən olduğu da sual kimi verilir. Odur ki, yunancadan olduğunu da yaxşı yaxşı ağlımıza saxlayırıq. Hidrosu sfera da təbəqə deməkdir. Hidrosfer, atmosfer və litosfer təbəqələri arasında yerləşir. Planetimizdə olan bütün suları özündə birləşdirir. Deməli, hidrosfer 4 dənəlik təbəqə var idi, coğrafi təbəqənin yani 4 dənə təbəqəsi var idi. Onlardan atmosferlə litosferin arasında yerləşir. Özü hidrosferdir, atmosferlə litosferin arasında yerləşir. Bir də qaldı biosfer. Bəs biosfer necə olur? Biosferdə bilirik ki, canlılar yaşayan təbəqədir. Elə o canlıların da yaşaması üçün hidrosferə 1 nömrəli deməli əsas səbəbdir. Davam eləyək. Planetimizdə olan bütün sular özündə birləşdirir. Hidrosfer. Və hidrosferə okeanlar, dənizlər, quru da şirin və şorxslar, buzlaqlar, atmosferdə su dənəcikləri, litosferin üst təbəqəsinə, deməli üst hissəsinə hopan yeraltı suları daxildir. Bunların hamısını əzbərləyirik. Odur ki, gəlin işarəliyək, deməli. Hidrosferə nələr aid oldu? Okeanlar, Dəniz, quruda şirin və şor sular, buzlaqlar, atmosferdə su dənəcikləri, litosferin üst hissəsinə hopan yeraltı sular, bütün bunlar hidrosfer təbəqəsinə aiddir. Buna uyğun sual var, odur ki, indən yadımızda saxlayaq. Planetimizdəki suyun 96.5%-i okean və dənizlərin. 1.8%-i qütb bölgələrindəki buzlaqların. 1.7 faizi yeraltı suların, 0. Tam, e, deməli 0.1 faizi isə yerüstü suların, yəni quru suları. Yəni çaylar, göllər, suanbarları, bataqlıqların payına düşür. E, bunların da hamısını faizlə əzbərləsək yaxşı olar. Həmin o faizləri kənara çıxarıb asan formada burada göz yaddaşımızla yadda saxlamaq üçün yazıblar. Eyni zamanda çoxdan azı xeyr formasında bu formada e, deməli diaqramlarla çəkiblər. Və davam eləyək. Ə, deməli atmosferdə ə, az miqdarda su toplanır. Yer üzündə suyun çox olmasına baxmayaraq bütün suların 97% şor suya, 3% isə şirin sulara aiddir. Bunu da yaddımıza saxlayırıq. Yəni düşünək 100% bir suda 97% şordur, 3% isə şirin sudur. İçməli suların az olması nəzərə alsaq, ondan qənaətlə istifadə etmək lazımdır sözsüz ki. Yəni bu qədər hidrosferin daxilində 3 cəmi 3% şirin su varsa onu sözsüz ki biz qənaətlə istifadə etməliyik. Yenə deyirəm, bu həmin o faiz nisbətlərdir. Bunlar əzbərləsək çox yaxşı olar. Hidrosferin bölgüsü və suyunun tərkibi bu formadadır. İndi davam eləyək. Okeanlarda toplanan, quru sahələrində olan və atmosferdə yığılan sular bir-biri ilə qarşılıqlı əlaqədədir. Su bir haldan digərinə asanlıqla keçdiyinə və daim hərəkətli olduğuna görə bu əlaqələr mümkün olur. Su planetimizin ən qiymətli mineralıdır. Oksigen və 2 hidrogen atomundan ibarətdir. Yəni H2O, hamımız bilirik. Təbiətdə baş verən proseslərdə, canlı orqanizmlərin yaşayış və fəaliyyətində əhəmiyyəti böyükdür. Yerin çox hissəsini okeanlar təşkil etdiyinə görə, günəş işlərinin çox hissəsində onlar qəbilədir. Okean suları günəş işlərini uzun müddət özündə saxlayır və onun bir hissəsi küləklər vasitəsilə materiklərlə gətirilir. O zaman quru sahələrində havanın temperaturu xeyli yüksəlir. Su təbəqəsi sayəsində yer üzərində hava şəraiti insanların yaşaması üçün əlverişlidir. Yay ərzində qızmış okean suyu qışda da planetin havasının qızmasına təsir göstərir. Materiklərə gələn rütubətin əsas mənbəyi məs okeanlardır. Deməli bütün quru sahələrinə su hardan gəlir? İstər səmaz okeanlardan gəlir. Buna da səbəb məsələn küləklərdir deyirik. Gələn rütubət hesabına quru sahələrində olan obyektlər qidalanır. Eyni zamanda yer üzərində meşələr, kolluqlar, təmənliklər və digər təbii bitki örtükləri kifayət qədər rütubətlənmə olmadan yarana bilməz. Və bitkilər qida maddələrini su vasitəsilə alır. Bir sözlə bütün bu abzasda bizə hidrosferin əhəmiyyətindən danışılır. Yəni su olmasa bitkilər, heyvanlar mövcud ola bilməz vəsəl bu kimi cümlələr. Gəlin burdakı bir maraqlı məlumatı da oxuyaq. Hidrosfer Yer planetinin yaranmasından sonra əmələ gəlmişdir. Elmi məlumatlara görə yerin yaşı 6.7 milyard ildirsə, suyun yaşı 4.5-5 milyard ildir. Deməli əvvəlcə yer yaranıb, sonra su yaranıb. Hidrosferin suları yerin daxili təbəqələrindən, yəni mantiyadan çıxmışdır və kosmosdan az miqdarda su gəlmishdir. Yer mantiyasından çıxan suyun ilik həcmi isə 1 kub kilometrdir. Bunu da yadımızda saxlayırıq. Yəni yerin yaşını da, suyun yaşını da mümkün qədər yadımızda saxlamağa çalışaq. Gəlim onlarda işarələyək. Bu da belə. Aha. İndi davam eləyək burdakı şəkillərlə. Deməli, quru və su sahələrinin paylanmasını çəkib göstərib. E, su sahəsi Yer kürəsində bilirik ki, lap çoxdur. 71% faiz quru isə 29% təşkil edir. Bitkilərin tərkibinin neçə faizini su təşkil edir? 50-75%-ni. Heyvanlarda 60%-dən çoxu. İnsanın, hətta insanın baxın, 70-80%-ni su təşkil edir. Qarpızın 90%-dən çoxunu su təşkil edir. Yosunun 95-98%-ni su təşkil edir və s. Yəni burada şəkillərin sayını saysız-hesabsız demək olar. Sadəcə olaraq əsas şəkilləri çəkib bizə göstəriblər. Bu da belə. Davam eləyək. İnsanların həyat və təsərrüfat fəaliyyətlərində su ehtiyatları böyük rol oynayır. Sözsüz, yəni dünyanın quraqlıq ərazilərində yerləşən bəzi ölkələr okean suundan şirin su alır və istifadə edirlər. E, su ehtiyatlarından sənayədə, kənd təsərrüfatında, məişətdə geniş istifadə edilir. Sudan elektrik enerjisinin alınmasında, kağızın hazırlanmasında, yəni kağızı hazırlayarkən çox su tələb olunur, yəni nəzərinizə çatdıraq, kənd təsərrüfatı bitkilərinin suvarılmasında istifadə olunur. Quraqlıq ərazilərdə suvarma işləri aparılmadan kənd təsərrüfatı məhsullarının becəyilməsi mümkün olmur. Dünyada suyun çox hissəsi bu sahəyə sərf olunur. Ona görə də sudan gənədlik istifadə vacibdir. Sözsüz ki, quraq ərazilərdə suvarma üçün su tələb olunur. Əgər onu suvarmasan, həmin o bitkilərdən istifadə etmək də mümkün olmur. Səti suvarma Çiləmə üsulu ilə suvarma və səhralarda suvarma. Bu suvarmanın adlarını da yadımıza saxlasaq yaxşı olar. Hər dəfə təkrir etdiyim bir cümlə var, yenə də deyirəm, şəkildə deyib keçmək olmaz. Şəkillərin altındakı sözləri, cümlələri dənə-dənə oxumaq lazımdır. Quraqlıq əraziləri suvarmadan istifadə etmək mümkün deyil. Bunun səbəbini izah edin. Elə bayaq da dedik ki, suvarma işlə aparmadan kənd təsərrüfatı məhsullarını becərmək mümkün deyil. Yəni düşünək ki, quru bir quraq bir ərazidir, orada kənd təsərrüfatı belə deyək, e, məhsulları necə yetişə bilər ki, su olmadan. Elə səbəbi də açıq-aydın, deməli a, bəllidir. Davam eləyək. Okean suyunda kifayət qədər bioloji ehtiyatlar və mineral elementlər vardır. Okeanların sahillərində təsərrüfatın bir çox sahələri, hansı ki, var balıqçılıq, turizm, nəqliyyat, bunlar yaradılar. Ə onlar ölkələrin inkişafında əhəmiyyətli yer tutur. Əhalinin və təsərrüfatın tələbatını ödəyir. Okean suları dünyanın ən müxtəlif yerlərində yerləşən ölkələr arasında əlaqələr qurulmasına da xidmət edir. Bəli. Keçidlə ox suallara. 1. Bir. 1-ci sualımız hidrosferə hansı su obyektləri daxildir? Bayaqda dedik ki, okeanlar, çaylar, göllər, yeraltı sular, buzlaqlar və s. Bunların hamısı i transferə daxil olan obyektlərdir. 2-ci. Suyun əsas hissəsi harda toplanır? Dedik ki, əsas hissəsi məs okeanların payına düşür. 3-cü. Suyun bir haldan digərinə keçməsinin əhəmiyyəti nədir? Bu dəfə səbəb yox, əhəmiyyət deyir. Yəni diqqət eləyək ə su bir haldan digərinə keçirsə, onun əhəmiyyəti nə ola bilər? Sözsüz ki, məsələn, su deyəlim ki, bərk halda, yəni bu salındadır. Temperatur dəyişir və su halına, yəni maye halına keçirsə, ondan deyəlim ki, su formada istifadə edə bilərik həmən sudan. Ancaq buz formasında biz onu çox yerdə istifadə edə bilməyik. Odur ki, əhəmiyyəti var sözsüz ki. 4-cü okeanlar hansı təsərrüfat əhəmiyyətinə malikdir? Okyanuslar da məsəl edirik ki, kənd təsərrüfatında, deməli, məişətdə və sair istifadə olunur. 5-ci sudan sənayeyə, kənd təsərrüfatı və məişətdə geniş istifadə edilir. Bəs yer üzündə suyun miqdarı nə üçün azalır? Çünki daim belə deyək, fəaliyyətdədir, dövr eləyir. Yəni su yer kürəsində dövr eləyir, ona görə də tükənmir. Bu da belə. 1. Yerdə suların paylanmasını göstərən sxem qurun və burada əsas obyektlərin adlarını yazın. Burada əslində sxem formasında bir şəkil çəkib onsuz da bizə göstəribdi. Baxaq. E, yəni bu formada biz də ya bunun, deyəlim ki, fiqurlar formasını dəyişib bu formada bir e, sxem qurup obyektlərin adlarını yaza bilərik. Məsələn, çaylar, göllər, dənizlər, okeanlar və sair bu formada. 2. Yerdə olan əsas obyektlərin əhəmiyyəti haqqında fikirlərinizi yazın. Yerdə olan əsas obyektlər yenə də deyirik, çaylardır, göllərdir, dənizlərdir, okeanlar və s. bunlardır. Həmin bu obyektlərin əhəmiyyəti hər birimizə məlumdur ki, kənd təsərrüfatında istifadə edirik, su varmada, eləcə də turizmdə, məişətdə və s. istifadə edirik. Əhəmiyyəti haqqında yəni yaz-yaz bitməz. Odur ki, hər kəsin bir subyektiv fikri var. Ona uyğun da yaza bilər. Sağ olun. Bu formada hidrosferi ə, belə dəyə təsvir edibdi. Çayları, gölləri, okeanları, buzlaqları və s. Bu da hidrosferin yəni tərkib hissələridir. Dərsimiz bu qədər. Gəlin bir balaca ümümləşdirmə aparaq və dərsimizi yekunlaşdıraq. Bu gün biz nə öyrənirik? Hidrosfer və onun əhəmiyyətini. Hidrosfer bilirik ki, su təbəqəsidir. Hidro su, sfera da təbəqə deməkdir və hidrosferə bütün ə, yer kürəsində olan su obyektlərinin hamısı daxildir. Bunlar hansılardır? Okeanlar, dənizlər, quruda şirin və şor sular, buzdaqlar, ə, hətta litosferin üst səthinə toplanan yeraltı sular da, deməli daxili hidrasferəm. Və planetimizdəki dedik ki, suyun 96,5%-i okean dənizlər, 1,8%-i qütb bölgələrindəki buzdaqlar, 1,7%-i yeraltı sular, 0,1%-ni isə yerüstü sular, yəni quru sular, yəni çaylar, göllər, sualmalar və sair Bunlar təşkil edir və eyni zamanda deyirik ki, su ə, deməli şorba və şirin olmaqla iki yerə bölünür. 97% şordur, 3% isə şirin sudur. Şirin su da azlığı təşkil etdiyinə görə deyirik ki, qənaətlə istifadə etmək lazımdır. Və atmosferin əhəmiyyətindən üzr istəyirəm, hidrosferin daha dərinsə əhəmiyyətindən də bolluca danışdıq. Dedik ki, kənd təsərrüfatında istifadə olunur, suvarma məqsədi ilə, insanların həyatında çox vacibdir. Məhəyyən deməli Nələr ki, hansı ki, deməli, insandakı bitki, heyvanlardır. Məsəl, bundan hamısının da suyun tərkibini müəyyən qədər baxmış olduq, öyrənmiş olduq. Bundan əlavə suvarma növlərini öyrəndik ki, səthi suvarma var, çiləmə səhnə suvarma var və səhralarda suvarma var. Bu da belə. Və dedik ki, okean suunda da kifayət qədər bioloji ehtiyatlar, mineral elementlər vardır. Ona görə də, yəni tərkibləri belə deyək, faydalıdır istifadə olunur balıqçılıqda, turizmda, nəqliyyatda və s. və bütün bu sahələrdə istifadə olunması da ölkələrin inkişafına, belə deyək, iqtisadi cəhətdən müsbət təsir göstərir və gəlir əldə olunur. Bu da oldu bizim hidrosferimizin ilk mövzusu. Ümidvaram ki, dərsimiz hər kəsə aydındır. Çoxdan da gözlənilən bir mövzuy idi. Ümid eləyirəm ki, kömənizə çatar. Odur ki, sağ olun əziz izləyicilərimiz, növbəti dərslərdə görüşmək ümidilə. Özünüzə yaxşı baxın. Hələlik.